biliyorsunuz kendine yavru balıklardır. Hemen uşağla hazırlıyoruz. Ben de hazırlaşırdım. Demek ki gelin evde motivasyonu başlayalım. Yeah.
Son parçalanma məhsulları nə vasitəsilə? Şəhər, sən cavablandır görək. Döyərlərdən süzülən son
Başa düşürsən onları, deyil. Balığı seni qatarlayır.
Bax, serik deyirsən də, ağzından serik nədir? Bax, əvvə götürsən balı gözə sürüşür düşür. Onun sürüşü gəlir. Qoncuqların üzərini örtərək balığın sürtülməsini azaldır. Və öz ikinci sualı görür. Balıqların hansı dəstəsi tür ki, yan tət orqanı nəzərə çatmır? Siyanət kimilər, böyük nümayəndəsi qarabel, kiçik nümayəndəsi kirçələr. Hə, böyük nüması qarabel yox, qarabel siyanət, kiçik nümayəndəsi isə kirçələrdir. Bəli, düzdür. Üçüncü sualı. Üzmə qovluğu hansı orqanın çıxıntısı kimi inkişaf edir? Bağırsaq üzmə qovluğun çıxıntısıdır. Cavabı verəndə oradan oxumadı. O gözü ziyadı susar, beynində verir cavabı. Üzmə qovluğu hansı orqanın çıxıntısı oldu? Bağırsaqı. Bəli, əvvəllər bu belə deyildi. Sonradan üzmə qovluğu hansı orqanın çıxıntısı kimi inkişaf etdi? Bağırsaqı. Bəli, həzm orqanı. Buyur. Əgər onurluğa sütununda 18 quyruq fəqərəsi varsa, o zaman maksimum nə qədər cavablı olar? Gəl yaz, həllini yaz. Minimum, maksimum nə qədər sayı yaz? Gəl, bizim ki, 38 minimumdur. 38 də maksimumdur. Bizdən burada maksimumu soruşsa, demə 18 dənə də quyruq var. Yəni, bunların hansıdır quyruq? Şəkilə baxanda hansı arsa. Bu hansı fəqərədir? O isə gövdə. Deyirəm, maksimum sorusu sənənin 42-dən. Bəli, maksimum dediyinə görə 42-dən çıxıram. Çünki 38-dən çıxsam az var. 24-dən lazım böyük. 24 tapdığım nədir? Qabağda yaz. 24 tapdığım mənim. Gövdə qədər. Arsala, tapdığım budur. Bunun da nə qədər qabırğası var, onlar yazır. Onu da burasıq mənim indi ikiyə. Demək mənim, 48-dən də quyruq fəqərəmiz var. Bəli, 48-də quyruq fəqərəmiz var. Nərə qorxumda, əməkdaşlığı hamısı bir yerdə. Əməkdaşlığında yaxşı oldu. Yəni, bütün hamısı bir yerdə, cəm şəkilində bütün suallara cavab verdilər, yaxşı idi. Vaxtdan da səbrəli istifadə edə bildilər. Təqdim etməni də, bəli, hamısı bir yerdə idi. Skat qrupunda, hə, sizin qrupunda. Zəhralar, siz bir az zəif iştirak edirsiniz. Amma el yox, əməkdaşlığı 5-dən zəhv, vaxtdan istifadə yenə yaxşı idi, təqdim etmədə yaxşı idi, yekun nəticə. Hamınızda yenə də. Gülay, gəl bunu təqdimat forması ilə eləyir. Nə çəkin sən orada? Nələr var? Bəl, gəl. Hə, kül bir yerdə şərqə çəkmişsiniz. O haqda danışın. Bax, xanımın, sən xanısının bədən quruluşu. Bir üzgəzlər demişdi ya. Züd və tüb üzgəzlər. Danışın. Siz özünüz danışın. Sən xanısının bədən quruluşunda biz burada gördüyümüz kimi bel üzgəzlər və qarın üzgəzləri vardır. Bunlar bir də qarın altı anal üzgəz vardır. Biz demişdik ki, tək üzgəz olurlar üzgəzlər. Anal, yəni quyruq altı üzgəz iki cüzdə aiddir. Cüzdə anal üzgəz yerləşir. Mənim 7 dənə üzgəzimiz var. 7 üzgəz. Üzgəzlərin nə qədər olur bunlar? Qrup formasında. Neçə qrup var? Mənim nə qədər mənim? Yönüstə görürüz. Bak, üzgəzlərin neçə qrupdur? Tək, cüz. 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 Ondan sonra məliyyət. Tək, cüz. Tək, cüz. Tək, cüz. Görsən, şəkildə də bak, şey bir dəm, bak. Görsən, quyruq altı görsən bir. Qarın heç, qarın da iki dədə. Bir üzgəzləri. Burada gecəni bir dədə deməkdiyim bir şey var ki. Hədir qorxu. Mən deyək, bir dənə qarın. Ama tək, bir dənə xanı balqındadır ki, bir dənə yecanə xanı balqındadır ki, təkçiləri də düzdür. Başa düşdür, nəcə? Hamısı düzdür. Yox, hamısı yox. Bax, bel var, görsün, iki dənədir. Ama yerdə qalan siyənəkdir, çəkildir, foraydir, qızıl xalı balqında. Hamısında bu bir dənədir. Ama xanı balqında, nə görə onu deyirəm? Məsələlərinə görə lazımdır. Deyir ki, əgər onun cüt üzgəzləri bunun tək üzgəzlərinə bərabər olsaydı, bizdə məsələcə lazım olacaq ki, bunun cüt üzgəzləri nə qədər olacaq? 8, 2, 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 2
Tək və cüb. Tək nə qədər? 3 ədəd. Cüb nə qədər deyim? 2 ədəd. 2, 2, 4. 4 ədəd. Opsiyonu nə qədər? Hamısı gedəcək nə qədər oldu? 7 üzgəc. Amma bu, bu balığa aid deyil ha. Digərlərinə. İndi bu üçün aid olanı yaz. Neçə olacaq bunda? Onda çünki bir dərsi artıq çıxdı da. 8. Yazın doğru, dökün yazın. 2 dənə. Yaxşı siz deyin görün. Balıq necə çoxalır? Onda diri bala da olsa biz o deyə bilərik ki, məməli deyil. Niyə? Bildim də. Bax, beri götürəndə balina da diri bala doğur, balıq da diri bala doğur. Amma biri məməlidir, biri balıqdır. Niyə? Mən həmişə deyirəm ki, cümənin məməsi var, hamısı başlayırlar gülməyə. Mən həmişə bunu da uşaqlar deyirəm. Diri bala doğur, balıqsına süt verir. Həmsə olur. Balıqsına o qədər böyüyənə qədər yanda gəlsin. Ancaq kürü tökən balıqlar, Yəni, balina balıq deyil, uşaqlar çox qarışdırır ki, hə, balina da balıqdır, su yox. Birinci növbədə balıq nəyinə tənəfüs edirdi? Tükəsi mənəsi. Tükəsi mənəsi. Amma balina ağcayla, insanlar kimi ağcayla tənəfüs edir. Hansı dəstəyə aiddir? Necə? Və yaxud da
Uzun burun, qaya balığı. Hə, Əfran deyirsən, ağzında deyirəm nərə, böcə. Balıq var e. Akvaryum sahibi olan. Başqa bir adı nədir onun? Başqa. Mən deyirəm, mən deyirəm, ayınma deyirəm. Qızıl balıq. Qızıl balıq. Xəzər qızıl balığı da deyirlər ona. Hə, ən bahalı balıqdır. Bəli, həm də ki, görünüşdə də gözəl balıqdır. Sanki biraz qızıl rəngə çağırır. Hə, qırmızıya çağırır. Hə, şəkildə balıq. Şəkildə balıq da bəli. Mən bilirsiniz, hər yerdə uşaqlar çox sağ olun. Siz üç qrupçuda çox yaxşı iştirak elədi və mən bu iştirakı görə sizə diplomda vermək istəyirəm. Mənim çox xoşum gəldi.